Ya da Ağdaşın dərəsidir bax, mətləf qardaşımız sudan doldurub içir. Baxın doğma kəndçilərim. Belə baxın görün nə gözəldir. Bu da Ağcaqayan ağacıdır. Fındıqlı dərəsindən gələn su. Hə, Fındıqlı dərəsindən gələn. Bax burada sizə bir şey göstərim. Bax bu Ağdaş var ya. Bu Ağdaşın üstünə bizim kəndin cavanları adlarını yazırdı. Reha, Ərşad, rəhmətli Əhməd dayının oğlu, Rafiq. Ha, bu da Ağdaşın dərəsi. Görün burada ayrı kimin adları var. Rəhmətli Rauf, Allah rəhmət eləsin hər birinə. Allah hamısına rəhmət eləsin ölənlərə. Hacı. Biz ocaq yerindəsinə yazmışdıq ya buna yox. Cənnətdir.